Nəzəriyyəsində ən böyük zərbə hüceyrənin təsadüflər nəticəsində yaranmasının izah edilməyəcək səviyyədə mürəkkəb quruluşa sahib olmasıdır. Bütün canlılar 1 millimetrin %1-i ölçüsündə olan bu hüceyrələrdən ibarət. Hətta bəzi canlılar tək hüceyrədən əmələ gəlir. Lakin bu tək hüceyrə belə kompleks quruluşa malikdir. Həyatını davam etdirmək üçün lazımi funksiyalar və hərəkətini təmin edən kiçik motorlarla təmin olunmuşdur. Darwinin dövründə hüceyrənin mürəkkəb quruluşu elmə məlum deyildi. O zamanın ibtidai mikroskopları altında hüceyrə sadəcə ləkə kimi görünürdü. Lakin 20-ci əsrin ortalarında təkmilləşdirilmiş elektrik mikroskopları hüceyrənin yaranmasını təsadüflərlə izah edilməyəcək şəkildə mürəkkəb və nizamlı quruluşa sahib olduğunu ortaya çıxardı. Hüceyrə bir-biri ilə qüsursuz ahəng içində işləyən minlərlə kiçik hissələrdən ibarətdir. Bənzətmə aparsaq, hüceyrənin içində enerji stansiyaları, kompleks fabriklər, nəhəng məlumat bankı, inkişaf etmiş emal zavodları olduğunu görərik. Hüceyrənin membranında isə hüceyrəyə giriş-çıxışın yoxlamasını idarə edən xüsusi qapılar var. Hüceyrənin yaşaması üçün bütün orqanoidlər eyni anda mövcud olmalıdır. Bu cür iç-içə və mürəkkəb bir sistemin təsadüflərlə meydana gəlməsi mümkün deyil. Bugün ən üstün texnologiyaya sahib olan laboratoriyalarda belə cansız maddələri birləşdirərək canlı hüceyrəni hazırlamaq mümkün deyil. Belə ki, bunun imkansız olduğunu görüb, cansız maddədən canlı hüceyrə hazırlamaq fikrindən daşındılar. Təkamül nəzəriyyəsi isə insan zəkasının ağıl, elm və texnologiya vasitəsilə əldə edə bilmədiyi bu sistemin təsadüflər nəticəsində yarandığını müdafiə edir. Tanınmış riyaziyyatçı və astronom Fred Hoyle bunun mümkün olmadığına belə bir müqayisə ilə aydınlıq gətirir. Təsadüflər nəticəsində canlı hüceyrənin meydana gəlməsi, bir qasırğa nəticəsində dəmir-dümür yığınının Boeing 747 təyyarəsini düzəltməsinə bərabərdir. Bu isə mümkün deyil. Müasir biokimya elmi yalnız hüceyrənin deyil, onun nüvəsində yerləşən DNT molekulunun da ağlasığmaz bir quruluşa sahib olduğunu təsdiqlədi. DNT molekulunun möcüzəvi mürəkkəb quruluşu 1955-ci ildə James Watson və Francis Crick adlı elm adamları tərəfindən kəşf edildi. Bu, canlı aləmin daha əvvəllər zənn edildiyi kimi sadə deyil, daha kompleks bir quruluşa sahib olduğunu göstərdi. Bu ixtirası ilə Nobel mükafatı alan Francis Crick, təkamülçü olmasına baxmayaraq, DNT kimi mürəkkəb sistemin təsadüfən meydana gələ bilməyəcəyini qəbul etməyə məcbur oldu. DNT hər bir hüceyrənin nüvəsində yerləşən nəhəng molekuldur. Canlının daşıdığı bütün fiziki xüsusiyyətləri bu spiral şəklində olan molekulda kodlaşdırılır. Gözümüzün rəngindən tutmuş daxili orqanlarımızın quruluşuna, hüceyrələrimizin şəkil və funksiyalarına qədər hər cür məlumat DNT-dəki gen adı verilən hissələrdə proqramlanmışdır. DNT şifrəsi 4 müxtəlif molekulun sıralanmasından meydana gəlir. Bu 4 molekulun hər birini bir hərfə bənzətsək, DNT-ni 4 hərfli əlifbadan ibarət olan məlumat bankı hesab edə bilərik.
Bədənimizin bütün məlumatı bu məlumat bankında yığılmışdır. DNT-dəki məlumatları kağıza yazmağa cəhd etsək, bu məlumatlar təxminən 1 milyon ensiklopediya səhifəsi həcmində yer tutar. Bu, dünyada ən böyük məlumat mərkəzlərindən biri olan Britannica ensiklopediyasından 40 dəfə böyük kitab deməkdir. Amma bu inanılmaz həcmdəki məlumat təxminən millimetrin yüzdə biri böyüklüyündə olan hüceyrələrimizin ondan dəfələrlə kiçik olan nüvələrində saxlanılır. Çay qaşığı həcmində DNT zəncirinin bugünə qədər dünyada çap olunmuş bütün kitabların məlumatını saxlaya biləcək tutumda olduğu hesablanmışdır. Əlbəttə ki, belə mükəmməl bir sistem öz başına və təsadüfən meydana gələ bilməz. Bütün canlılar aləmini təsadüflərə söykəməyə çalışan təkamül nəzəriyyəsi DNT-dəki bu möcüzə qarşısında tamamilə çarəsizdir. DNT-nin, hüceyrənin və canlılar aləminin çox üstün və qüsursuz bir yaradılışın məhsulu olduğu aşkardır. Bu cür yaradılış həqiqəti sözsüz güc, məlumat və ağla sahib bir yaradıcının varlığından xəbər verir. İnsan təbiətdəki hansı canlını müşahidə edirsə etsin, yaradıcının necə üstün ağla, qüdrətə sahib olduğunu görər. Təbiətdə mövcud olan milyonlarla növ canlının hər biri sənət əsəridir və hər bir sənət əsəri kimi bizə onları var edən sənətkarı tanıdır. O, göylərin, yerin və ikisi arasındakıların Rəbbi olan Allahdır.